Assalamu alaikum, hürmetli kuzatuvçular, Bağat Avtosavda kanalını abunəçilər. Bugün Xuda xalası 15-ci iyul 2024-cü il Bağat Avtosavda'da durğan maşinamız opsi narxlarını çıraylı qılıb reklama qılıb ötəmiz əziz yurttaşlar. Bizə də avtokredit, avtobarter, nağd pul əsasında savdalarımız mövcud əziz yurttaşlar. Gəyin satıladığın maşinanız bolsa bemalol Bağat Avtosavda gəkələyin özləmiz nağd pul əsasında xarid qılıb alamız. Gəliş bilsək əziz yurttaşlar. Siz bilən bizə gəliş ölməsək şurada koyup kısa vaxtın içinde satılışına yardım veremiz. Aziz yurttaşlar, kolumuza gelen hiç yardım veremiz. Keki, aziz yurttaşlar, bize de alıp satarla maşini var, iyi gel, eberedi, özlemiz maşinle var. Nerhle her hil buladı aziz yurttaşlar. Şöylenden doğru düşünesine de ümitlerimiz aziz yurttaşlar. Kolumuzdan gelen hiç özlemiz maşinin bakalarını pes et düşürüp reklama kılıp satıp durdunuz aziz yurttaşlar. Size başladık, like basıp abone olup güzel çizgi iltimas kılıp sorumuz. Komentereden kəmçiliklərimiz olsa bir malal yazın əziz yurttaşlar, şu xatalarımızı doğrulaş, hərəkət qılıb işləyimiz əziz yurttaşlar. Başladık. Damaz avtomobilimiz 2020-ci ildə işləb çıxarılıbdan. Kraskəsi üç detalında var. 29 min kilometr durdu. Özünün halal yürgəni, boş balon qoyulub, 13 lik diskə balon metan qazı var. Şunda maşinimizdə kırtılıb, defekt yox. Hələ yəngi, çixolları, teyləri döşəlgən, poliklə taşalgan. Maşinimiz bahası 76 milyon olsa veremez bunu. Nakd pul əziz yurttaşlar. 76 milyona 2020-ci il 29 bin kilometre durdu əziz yurttaşlar. 100% ustayı görsüb teşkirtirib balonlara zor balonla koyulur. Avtomobilimiz bahası 76 milyon olsa. 30 bron avtomobilimiz 85-ci ildə işləb çıxarılan yürgen naməli. Bahası 13 milyon olsa. Bir yan tarafta Premier 10 X'imiz 185 milyon olsa veremez. 6. pozisiyası Premier pozisiyası. Nömrə var durdu maşınımızda. Tender rüxsatnamələr amma 10 km durdu. Boş balonam qoyulğa. Premierimiz. Damaz avtomobilimiz 2023-cü ildə işləb çıxarılan 15 min km durdu. Boş balon. Təyyar avtomobilimiz. Radnoy avtomobilimiz. Kraskəsi yox. Maşınımız bahası 98 milyon olsun. Boş balonlarda durdu. Şinaray avtomobilimiz 2023-cü ildə işləb çıxarılan yürgən 15 min km. Metan qazı var. Bahası nakd pula 200 milyon sum aytılıb durubdu. İyə gələnə. Maşınımız avtokredit qılıb alınğan. Əgər avtokredit qılıb alacaq bolsanız, xalasanız da kreditin davam qılıb keçirəcəksiniz ki, rasxod bu müddət durubdu digərləri. Priamoy dövrünüz bilən həyd verəsizlər. Haqlasanız da priamoy gəlsəniz də dağoran verələdi maşın. Üstünə gəlsəniz də priamoy ege bilən gəpləşib xarid qılıb ala verəsizlər yurttaşlar. İyə gələdən gələn maşınları aytamız iyə gələri bilən özləriniz məmlə qılıb çiraylı narxda xarid qılasınız. Xuda xalası özləriniz savdalaşıb. İgeleden Damaz avtomobili satıp beraber haber koyduğunda 2024-cü ildə çıxarılan 13 lik diskə balon parokla koyulgan nömer metanan 2000 km durdu. Bu maşınımızın bahası 108 milyon son. Yani yenge avtomobilimiz. 2023 Damazımızda Xuda xalası abunəçilərimizə zor nağda koyduğumuz. Şot sürekli yılın axırında 24 kuzu. Maşınımız 0 probek. Abunəçilərimizə 90 milyon sonra xarit qılıb geçişlerinizdir ki şot sürekli Damazımız 0 prəvi salondan qaq get durdu. Lişni rasot qılın bana, lişni həydəlməyən salondan get durdu əziz yurttaşlar. Baxası 90 milyon sum. Abunəçilərimiz 2023 15 min kilometr durgan kraskəsi taza metan qazı var. Avtomobilimiz 95 milyon sum. Bemala nağd pula xarid qılıb geçişləriniz mümkün. Bu da xalası abunəçilərimizə şunu çıralisi yan arada qoyuşda davam qıla verəmiz. Tiko avtomobilimiz 99-cu ildə işləb çıxarılan 400 min kilometr durdu. Maşınımızı baxası 22 milyon sum. 20 milyona bərk qoydular egələr, 20 milyon olsa bərədi egələr, egələdə. Lab avtomobilimiz 2024-cü ildə işləb çıxarılan, nömrə alınan, boş balon, butka qoyulur. Maşınımız baxasına elə olmasa 7000 km durdu. Ümumən defekt yox avtomobilimiz, hələ yəngi. Baxası 105 milyon olsun, egə bərk qoydu 105 milyon. Gentra 2019-cu ildə işləb çıxarılan, yürgən 52 min km, metan qazı var, kraskəsi, on tərəf krelində petnosu var əgən. Maşınımızın narxı 117 milyon son. Bemalov xarid qılışlarıdır ki, 19-cu yıl Gentra zor narxı əziz yurttaşlar. 2023-cü ildə işləb çıxarılan Gentra avtomobili 17 min kilometr durdu. Propan qazda, kraskəsi taza. Bu maşınımız baxası 152 milyon olsa bərbərəmiz əziz yurttaşlar. 2023 balonlara yəngi xəl, ümumən defekt yox avtomobilimizə. 2018-ci ildə işləb çıxarılan Ravan avtomobilimiz 83 min kilometr durdu. Metan qazı var. Tak, bu maşınımız bahası 124 milyon olsa xarid qılışlarınız mümkün. Rava, boş balonlara koyulgan. 2023-cü ildə işləb çıxarılan Gentra avtomobilimiz 14 min kilometr durdu. Benzində maşınımıza şunda nömrə alınan boş balon koyulgan.
avtomobilimizi bakacağız. 152 milyon son. Növbətdəki Gentra avtomobilimiz 2018-ci ildə işləb çıxarılana yürüyən 72 min kilometr kres kəs taza metan qazı var. Bu maşınımız bahası 123 milyon son. Gentra 2017-ci ildə işləb çıxarılana 918 yürüyən 100 min kilometr kres kəs taza zavod sko metan qazı. Bu maşınımız bahası 125 milyon sonuna gəlçirib verilər. Bu alıb sat Allah'a maşını. Üstündə gəlçirib verədilər Zirtoşa gəsəyinizdə. 2019-cu ildə işləb çıxarılan 35 min kilometr durğan kreskes taza boş balon metan qoyulğan Nexi 3 avtomobilimiz Radno 100% defekt yox. Avtomobilimizin bahası 110 milyon sonuna gəlçirib verilədi. 2018-ci ildə işləb çıxarılan Cobalt avtomobilimiz 89 min kilometr görən kreskes taza metan qazı var. Maşımız bahası 127 milyon sonuna gəlçirib verəmiz. 2018-ci ildə işləb çıxarılan yenə bir Cobalt'ımız yürüyən 83 min kilometr kres kəs taza metan qazı. Maşınımız bahası 123 milyon son. Boş balonlara qoyulğan. Cobalt Shot Sprecher Egele'den 153,5 milyon sondan 153,5 milyondan Berkut avtomat Shot Sprecher salondan gətirən avtomobillərimiz. Tak, bu maşınımız 2020-ci ildə işləb çıxarılan yürüyən 94 min kilometr kres kəsi akşam xata məlumat bərk etdilər, əziz yurtdaşlar. Bu maşınımız 2 eşkində kreskə var ekan. Oğun tərəf 2 eşkində kreskə var ekan. Metan qazı bu. Maşınımız baxasın elə olmasaq, 128 milyon aytıl tutdu. 126 milyon olmasa bərlədi. Egələri 126 milyona bərk etdi satıb bərərə. Umma avtomobilimizdə defekt yox. Zavodsuzqa kantaçkələrində durdu. Udar deyənlərsə yox. Avtomobilimizdə baxası 126 milyon olsa 2020-ci il mexanikə qrupiyyə Cobalt. Motora külüş deyəmək əziz yurttaşlar. Balonlara yəngi. Nexi 3 avtomobilimiz 2018-ci ildə işləb çıxarılan 132 min kilometr tutdu. Petno bar deyə yazıb qoydular əziz yurttaşlar. Kreskəsi Petno bar. Metana bar. Maşınımız baxası 98 milyon sonra gəlçirib verilədi. Maşınımıza video səsdən edəm. Kuzupunda umman trafik defekti yok avtomobilimizde. Nexi 2 avtomobilimiz xuda xalasa 2013-cü ildə işləb çıxarılan 200 min kilometr tutdu. Metan qazı var. Kreskəsi 10 krelində var. Baxası 73 milyon son. Nexi 2 avtomobilimiz 2015-ci ildə işləb çıxarılan. Bu maşınımız xuda xalasa 140 min kilometr tutdu. Metan qazı var. Kreskəsi şopri eşkində var. Baxası 73 milyon son. 31 10 avtomobilimiz 2000-ci ildə işləb çıxarılan. 350 min kilometr tutdu. Metanı var. Zor yurtdurdu avtomobilimiz. Yegələndən satıb verəliyən. Baxası 20 milyon olsa verəmiz. Lasetti avtomobilimiz 2010-cu ildə işləb çıxarılan 84 min kilometr tutdu. Toza kuzup qoyulğan bu 2010-cu il Lasetti gəzdi yurtdaşlar. Metana bax. 84 min yurtdurdu. Baxası 120 milyon sum aytıldı tutdu. Gəsəniz də şu maşını xərid qılsanız da, xuda xalasa xərid qılmadan gəsəniz də Priamo EG bilən siz yazlaşıb özləriniz xərid qılasınız, savdalaşıb xuda xalasa. Spark avtomobilimiz 2012-ci ildə işləb çıxarılan yürüyən 57 min kilometr kreskəsi Medeçi'de bu hareket. Metan gazı bak. 65 milyon son bakas. Largus avtomobilimiz 2014-cü ildə işləb çıxarılan 275 min pre bekürgen. Metan gazı bak. Kreskes arka bagajında boş balonla koyulgan. Maşınımız zor. Hadi oylaram zor. Avtomobilimiz bakas 115 milyon son. Spark 2020-cü ildə işləb çıxarılan yürgeni 200 min kilometr. Yani 20 min kilometr tuturken Sparkımız 20 min kilometr tuturdu. Metan gazı bak. Kreskes 100% taza. Avtomobilimizdə baxası 105 milyon son. Üstündə yenə gəlçirib verəmiz avtomobilimizdə. Balonlara bir yəngi. Tracker LTZ 2023-cü ildə işləb çıxarılan yürgəni. Salondan gətirdi Shot Sprecher 2023 LTZ. Baxası 217 milyon son. 217 milyon son xərid qılıb gətirə bilərsiniz Tracker LTZ-nı. Tracker 2023 Shot Sprecher premier pozisiyası. Maşınımız baxası 145 milyon olsa bərbərəmiz. Premier pozisiyası 0.5 245 245 milyon olsa bərbərəmiz. Yegələrdən baxanı yenə çürüb bərdəyiz yurtdaşlar. Premier 10X-ımız 6-cı pozisiyası salondan gətirdik maşınımızdan 2023 Brejnev ilə alınan narxı 195 milyon son. Cobalt'ımız style variantı bu maşınımızdan Shot Sprecher 0.5 salondan gətirdik. Avtomobilimiz baxası 152 milyon son. Cobalt Darkman Blue Sweat xuda xalasa
Şos frenke nömür alınmağa salondan getirdik 24 bin. Hep de boğan bir maşınımız çıkandı salondan. Bahası 150 milyon son. Egeleri bahası yine 2 milyon son kımmatlattı bunu. Bazarda kımmatladı dedi. 2 milyon son kımmatlattı. 150 milyon masa biterdi Efta abimiz. 148'de reklam etme oturuyorduk leke. Çöllerinde doğru tünesiyle. Kobol şot sprefke avtomobilimiz 152 milyon olsa berberemiz abunaçlarımıza. Şot sprefke 0 prefik salondan getirdik. 152 milyon olsa abunaçlarımıza zor nahta koyulmuş avtomobilimizdir. Nexi 3 avtomobilimiz 2019 yılında dışarı çıkan 70 bin kilometre türkü balonlar yengi. Pakalene metan gazı ve klasik yazı Radnoy. Avtomobilimizin bahası 107 milyon olsa vezirttaşlar. Kobalt avtomobilimiz 2023 yılı şef çıkarlanan metan gazlı ve klasik estaza 30 bin kilometre tuttu. Boş balon. Başımız bakas 148 milyon son. Zornaft avtomat korku 2023 metanam teyar. Egele'den yine bir avtomobil yaptırdı. Nexi 3 avtomobilimiz 2020 yılı şef çıkarlanan. Prabeki 17 bin kilometre tuttu. Klasik esi taza. Kuzu pınan güzel şeylerdi ki defekt yok. Balonlara yengeyken avtomobilimiz yenge hali. Şunda metan mı? Benzinde başlıyoruz. Bahası nakt bu lan. 120 milyon olsam aytılıp durdu. Üstüne geçseniz de kula kalasa. Çıraylı nakta harit klasına geçtik verilerdi. Yine dostlar. Motoru umma külüş demeyi. Hali yenge. Görüm durdu ezdir taşla. Salon kısmına güzel mümkün. Umman yenge peki. Hali. Umman defekt yok. Ege hafta alıyor muyum? Tabii ki. Bahasını 120 milyon sonuna geliştirip verirler yine dostlar. Güzel şey mümkün. Zafaskilerim düşmeye gereken yani. Dostlar huda kalasa maşınımızda satılda. Bagat hafta sonunda burada. Ez yurttaşlar Bagat hafta sonunda gelseniz de her kıl turdaki hafta abi lazım mevcut. Naklanan çırağıyla zor senalarda harit klasına. Kutkalamız gelir. Like basıp abone oluşunu unutmayın. Rahmet.